Avropa Şurası Parlament Assambleyasının yaz sesiyasının iclası davam edir. İclasda ermeni deputatlar öz adetlerine uygun olarak Azerbaycan'a karşı qərəzli ittihamlar səsləndiriblər. Ermeni nümayəndə heyətinin üzvü Edman Marukyan çıxışında Azerbaycanda yaradılan hərbi qənimətlər parkından danışıb və bu parkın yaradılmasını qeyri-humanist addım adlandırıb. O ermeni maketlerin şəkillərini də nümayiş etdirərək Azerbaycan'a karşı yeni böhtan kampaniyasına start verib. Azerbaycan nümayəndə heyəti isə aşpanı ittiham edib, qurum Ermənistanı minalanmış ərazilərin xəritələrini təhvil verməyə məcbur edə bilmir. Məsələni Bakı Politologlar Klubunun rəhbəri Zaur Məmmədovla müzakirə edəcək. Hoş gəlmişsiniz Zaur müəllim. Hoş gördük sizi. Zaur müəllim, bildiyimiz kimi hər zaman Avropa ölkələri Ermənistanı dəstəkləyib. Yəni bu dəfə də haqsız durumda ola haqlı görünməyə çalışan Ermənistanın bax bu mövqeyini necə qiymətləndirirsiniz? Ümumiyyətlə Marukyanın çıxışı nəyə hesablanmışdı? Bəli, çox sağ olun. Təbii ki, Ermənistan bilirik ki, beynəlxalq müxtəlif təşkilatlarda, beynəlxalq platformada 44 günlük müharibənin acığını çıxmaq üçün Azərbaycanı qeyri-humanist müxtəlif adımlarda güya ki, öz aləmlərində ittiham edirlər və bunlardan biri də ötən həftə Azərbaycanın paytaxtı Bakı şəhərində açılan Zəfər Parkı ilə bağlıydı, Hərbi Qənimətlər Parkı ilə bağlıydı. Əvvəl icazənizlə elə Marukyana buradan cavab verim ki, Hərbi Qənimətlər Parkı bütün dünyada Ermənistan kimi təbii ki məğlubiyyəti uğramış ölkələrdə deyil, qalib gəlmiş ölkələrdə belə deyək, bir praktikadır. Bununla bağlı biz bir çox ölkələri örnək kimi göstərə bilərik. Məsələn, Çinin Hindistanla sərhəddəki müxtəlif 20-ci əsrin ortalarındakı müharibələrin və münaqişələrin nəticəsi olaraq Çinin Rusiya ilə o məlum SSRİ zamandakı ada məsələsindəki müharibədə deməli nəticəsi olaraq, Yaponiya ilə müharibədə, Koreya ilə bağlı müxtəlif hadisələrin nəticəsi olaraq biz bugün orada Hərbi Qənimətlər Parkını görürük. Və yaxud Britaniya 1980-ci illərdə Argentina ilə müharibənin nəticəsi olaraq Londonda biz bugün belə deyək, Hərbi Qənimətlər Parkı muzeyi, daha doğrusu o muzey adlanır, onu təsadüf edə bilərik. Yəni ona görə də bu məsələdə Ermənistanın Azərbaycanı ittiham etməsi olduqca gülüncü, illa ki söhbət əgər erməni vəhşilərindən gedirsə və biz Marukyanın, Paşinyanın, Koçaryanın diqqətini çatdıraq ki, əgər hərbi söhbət qənimətlər parkından gedirsə, ilk öncə özlərinə baxsınlar. Biz Ermənistanın Şirak bölgəsində çox təəssüflər olsun ki, bugün dünyada yeganə bir abidə ilə tanışıq ki, hansında ki, digər ölkənin generalının başı onun ayaqları altındadır. Söhbət dırnaq arasında erməni belə deyək, qəhrəmanı, pseudo qəhrəman adlanan Telyeryandan gedir ki, Telyeryanın abidəsi orada heykəli ucaldılıb və ayaqları altında digər ölkənin, Türkiyənin deməli generalının kəlləsi. Bu hansı məntiqə sığır? Bu məgər humanizmdirmi? Bu əsl ksinofob, əsl türklərə qarşı erməni cəmiyyətində cərəyan edən, davam edən, tuğyan edən belə deyək, milliyyətçi şovinist düşüncələrin bariz nümunəsidir. Ona görə o Avropa İttifaqında, Avropa Şurası Parlament Assambleyasında və yaxud hər hansı bir digər beynəlxalq platformada çıxış edərkən, yaxşı olar ki, dönüb öz tarixlərinə baxsınlar və bu istiqamətdə bizim müxtəlif beynəlxalq təşkilatlardakı nümayəndələrimiz də yaxşı olardı ki, elə bu Telyeryan məsələsini də qaldırsınlar, digər məsələləri də ermənilərin üzərinə qaldırsınlar. Ümumiyyətlə, ötən həftə biz həm də Rusiyanın LDPR partiyasının nümayəndəsi olan Eduard Limonovun Fransanın müxtəlif siyasət bazları deyək onlara bu parkla bağlı Azərbaycana pressing etdiklərinin şahidi olduq. Amma biz fransızların da nəzərinə çatdırıram ki, mən buradan Fransada 19-cu əsrdə Afrikada və Malidə müharibənin nəticəsi olaraq əldə etmiş qənimətlər, nəinki qənimətlər, hərbi qənimətlər, hətta orada öz vətənləri uğrunda mübarizə aparmış, fransız işğalına qarşı mübarizə aparmış insanların kəllələrindən ibarət bugün Paris şəhərində insan muzeyi var. Yəni Azərbaycan Hərbi Qənimətlər Parkını öz ərazi bütövlüyünü təmin etməsi fonunda, öz ərazisində hərbi əməliyyatlar aparması fonunda nəticəsi olaraq açıb və orada müxtəlif təbii ki düşmən üzərində qalib gələn ordunun hərbi qənimətləri nümayiş olunur. Amma Fransada öz vətəni uğrunda yox, Fransadan kilometrlərlə uzaq olan, minlərlə kilometr uzaq olan ölkənin işğalı nəticəsində əldə etdikləri qənimətlər və ən əsası insanların kəllələri insan muzeyində saxlanılırsa,
O zaman bizə kim tarix dərsi, humanizm dərsi keçə bilər? Bilirsiniz, bu bir abırçılıqdır. Ona görə bu məsələlər daima Azərbaycan tərəfindən təbliğat kimi davam etməlidir. Biz başa düşməliyik ki, informasiya müharibəsi hələ də davam edir. İnformasiya müharibəsi dayanmayıb. Elə ötən həftə Cənab Prezident İlham Əliyevində beynəlxalq belə tanınmış xarici ekspertlərin, politoloqların qarşısına çıxış edərək informasiya müharibəsində Azərbaycanın mövqeyinin gücləndirilməsi də bizim üçün, hər bir ekspert, hər bir millət vəkili üçün bir örnək olmalıdır ki, davam etməlidir. Ali Baş Komandanın timsalında biz də təbii ki, bu informasiya müharibəsində öz sözümüzü deməliyik. O ki, qaldı Avropa Şurası Parlament Assambleyasında bu əsərlər məsələsinin gündəmə gətirilməsinə. Siz də çox düzgün olaraq bildirdiniz ki, niyə həmin o Parlament Assambleyası minaların xəritələrinin hələ də Ermənistan tərəfindən Azərbaycana verilməməsi məsələsini susur. Baxın, Avropa Şurası Parlament Assambleyası dünənki səs verməklə bugün plenar iclasda əsirlərin deyil, əslində terrorçuların müzakirəsinə səs verdi. Amma Avropa Şurası Parlament Assambleyası dinç sakinlərin artıq 20-yə dək insan, onlardan 13-14 nəfəri mülki əhalidir, minaya düşərək həlak olub. Bəs onların cavabını kim verəcək? 80 nəfərdən 20 nəfər minaya düşən şəxslərdən deməli həlak olub. Bəs onların ailələri qarşısında kim cavab verəcəkdir? Görünən odur ki, onu Avropada bu pseudo-liberallar və humanistlər düşünmək istəmirlər. Ona görə də mina məsələsini kənara atıblar, əvəzində isə hərbi əsirlər məsələsini, amma əslində bilirik ki, müharibə əsirləri onlar ola bilməzdi. Çünki müharibə əsirləri termini adından göründüyü kimi müharibə vaxtı əsir düşmüş şəxslərə aiddir. Hər kəsə bəllidir, onlar terrorçulardır. Lakin kimə deyirsiniz? Biz onsuz da dedik, biz bu dəfələrlə bildirdik. Amma görünən odur ki, bu belə deyək, anti-Azərbaycan tendensiyası bir müddət davam edəcəkdir Avropada. Zaur müəllim, Aşba kimi nüfuzlu bir qurum Ermənistanı məcbur edə bilməz ki, xəritələr, minalanmış ərazilərin xəritələrini təhvil versin. Avropa Şurası, yəni, elə bir səlahiyyəti varmı qurumun? Avropa Şurası Parlament Assambleyasının bu istiqamətdə səlahiyyəti olmasa da, ən azı onların müxtəlif millət vəkillərinin və ümumilikdə Parlament Assambleyası olaraq verəcəyi, verə biləcəyi əslində bəyanat bu, belə deyək də, siyasi hüquqi olmasa da siyasi pressing daşıya bilərdi. Amma mən düşünmürəm ki, Avropa Şurası Parlament Assambleyası minalarla bağlı Ermənistana hər hansı bir təzyiq demək ki, versiyasından istifadə edəcəkdir. Bu istiqamətdə daha çox ATƏT-in Minsk qrupu, daha çox ATƏT və eyni zamanda Rusiya məşğul olmalıdırlar. Rusiya üç tərəfli bəyanatın qarantı kimi çoxdan artıq minalanmış ərazilərin xəritələrinin verilməsi ilə bağlı ermənilərə təzyiq etməlidir. Əgər kimsə düşünürsə və Rusiyada düşünürlərsə, Azərbaycan inanacaq ki, hansısa ölkə onun kimi hegemon, belə deyək, bölgədə nəzarət edən ölkə Ermənistana təsir edə bilmir ki, onlar minadan xəritəsini verilməsinlər, onlar yanılırlar. Biz sadə löv deyilik. Biz kimin hansı addımları atdığından bu 4-5 ay ərzində çox yaxşı fərqindəyik. Niyə sülhməramlı qüvvələr, tutalım ki, ermənilərin kampaq yaşadığı ərazilərdə təmizləmə əməliyyatı ilə məşğuldur? Amma Azərbaycanlı mülki əhalinin öldürülməsi məsələsində, minaya düşməsi məsələsində susqunluq nümayiş etdirilir. Bu, axı, haqsızlıqdır və yaxud ATƏT-in Minsk qrupu. ATƏT-in Minsk qrupu ötən həftə bəyanat verir, amma minalar məsələsində belə deyək də səti yanaşır. Niyə? Biz nə vaxta qədər bunu gözləyəcək? Prezident də qeyd elədi ki, ATƏT-in Minsk qrupunun həmsədrləri təkliflər irəli sürsünlər, kreativ təkliflər və biz bu təkliflərə baxaq. Elə təkliflər sırasında minalanmış ərazilərin xəritələrinin təhvil verilməsi məsələsi də ola bilər. Bəli, onlar indi Minsk qrupu öz təkliflərini bu istiqamətdə keçən həftə, ötən həftə etdi ki, biz yeni Azərbaycan və Ermənistan arasında dialoqun başlanılmasına razıyıq və bu hədəf təbii ki, Qarabağın, indi onlar Dağlıq Qarabağ terminindən yəqin ki, hələ də istifadə edirlər. Gələcək müqəddəratının belə deyək də müzakirəsi kimi və sərsəm xəyallardan söhbət gedir. Amma biz artıq bunu bildirmişik dəfələrlə və bundan sonra da bildirəcəyik ki, Dağlıq Qarabağ termini qondarma termini olaraq 1920-ci illərdə Sovetlər tərəfindən gündəmə gətirilmişdi, həkk edilmişdi. Artıq o termin yoxdur. Ümumiyyətlə,
Qarabağın dağı da, düzəni də, hər tərəfi Azərbaycan ərazisidir və ümumiyyətlə bu münaqişə heç Qarabağ münaqişəsi deyil, bu münaqişə Ermənistan Azərbaycana hərbi təcavüzüdür. Çünki təkcə söhbət Dağlıq Qarabağın, Qarabağın işğalından getmir, eyni zamanda Zəngəzurun şərq hissəsi 1990-cı illərin əvvəllərində işğalından gedir. Biz əgər ümumiyyətlə Minsk qrupunun Avropa Şurası Parlament Assambleyasının son zamanlar atdığı addımları nəzərdən keçirsək, biz belə deyək, nə isə tərcümlənəcək bir adımların atılmamasını şahidik. Biz tərcümlənmirik ki, bəli, AŞPA bu məsələni müzakirə edir. Kimdir orada? Xristiyan bloku, hansılar ki, daima o demək təşkilatların liderləri, daima erməni məsələsi adı altında bölgədə öz, deməli, maraqlarını həyata keçiriblər. İndi bu Avropa Şurası Parlament Assambleyasını əgər göstərilirsinizsə, dünənki səs verməyə qayıtsaq, mən qeyd edim ki, dünənki səs vermədə əsirlərin bugünkü plenar iclasda müzakirəyə çıxarılması bir növ, belə deyək, bütöv bir üç sual altında həyata keçirildi. Sual bundan ibarət idi ki, demək Avropa İttifaqında COVID pasportlarının müzakirəsi, İkinci, Avropa İttifaqının təhlükəsizliyində, Avropa İttifaqında sülhə təhdid olan Rusiya və üçüncü sual isə erməni əsirləri məsələsi idi. Yəni, bir paket halda səs vermə baş tutdu. Çünki çoxları Azərbaycanda ekspertlər, jurnalistlər, mən bugün sosial şəbəkələrdə də gördüm ki, Gürcüstanın, məsələn, Moldovanın, Ukraynanın əksər deputatlarının niyə bu qətnamənin, bu plenar icrasında bu məsələni müzakirə etməsinin səs verməsində lehinə səs verdiklərini belə deyək, sual edirdilər. Amma onlar bilsinlər ki, söhbət təkcə Ermənistanın qaldırdığı məsələdən getmir, eyni zamanda Rusiyaya qarşı məsələdən də gedir ki, təbii ki, həm Moldova, həm Ukrayna, həm də Gürcüstan Rusiyaya görə bu məsələnin, yəni bütün bu məsələlərin kompleks halda bugün icrasa müzakirə edilməsinin lehinə səs veriblər və mən tamaşaçılara da xatırladım ki, dünən demək lehinə səhv etmirəmsə 93 millət vəkili, 21 nəfər isə əleyhinə, Türkiyənin bütün deputatları əleyhinə bu məsələlərin müzakirə edilməsinə qalmışdı. Rusiyanın 5 deputatı, 7 deputatı Rusiyanın bir tərəf qalmışdı və hərəsindən bir deputat olaraq biz Macaristanın və Serbiyanın adlarını çəkə bilərik. Lakin eyni zamanda sosial şəbəkələrdə bu məsələni qaldıran şəxslər ona görə bir qədər haqlıdırlar ki, yaxşı olardı ki, Azərbaycanın siyasi tərəfdaşları, yaxşı olardı ki, Azərbaycan kimi ərazi bütövlüyü pozulmuş bu dövlətlərin millət vəkilləri heç olmasa, plenar iclasa qədər, səs verməyə qədər çıxış edərdilər əsirlərlə bağlı məsələdə. Heç olmasa belə deyək, öz prinsipial mövqelərini nümayiş etdirərdilər. Ən azı söhbət yaxın qonşumuzdan gedir. Biz də hər şeyə baxırıq, bizim də gözümüz tərəzidir. Kimin, hansı məsələdə, hansı mövqeyini tutduğunu çox gözəl bilirik. Amma indi olan oldu, bu paket səs verməkdir, əsas plenar icrasla müzakirə olan məsələlərdir və bu kimi müxtəlif ölkələrin plenar icrasla biz müzakirəsinin şahidi olacaq, görəcək onlar hansı mövqeyi tutur. Amma siz də haqlısınız ki, ümumilikdə Avropa Şurası Parlament Assambleyası struktur olaraq bu kimi məsələləri gündəmə gətirməsi bugün və dünən bu ayıbdır və dünən Azərbaycanın yeri gəlmişkən AŞPA-dakı nümayəndə heyəti də AŞPA-nı belə deyək ittiham etdilər çox sərt və çox məntiqi olaraq, çox düzgün olaraq və onları ədalətsizlikdə günahlandırdılar. Zaur müəllim, Avropa ölkələrindən biri olan Almanya kansleri Angela Merkel də video formatda qoşuldu iclasa və Qarabağla bağlı danışıb və onun belə deyək onun çıxışını şərh etməyinizi xahiş edirik. Bəli, Almanya kansleri Angela Merkel Azərbaycanın tərəfini tutub. Faktiki olaraq Merkelin bəyanatı o deməkdir ki, Almanya Azərbaycanın ərazi bütövlüyünü tanıyır, Azərbaycanın Qarabağ uğrunda haqq müharibəsinə bəraət qazandırır və düzgün şəkildə rəsmi Bakının tamamilə haqlı olaraq, beynəlxalq hüquqa isnad edərək öz ərazisinin, belə deyək də, ərazi bütövlüyünün bərpa etməsi məsələsini dəstəkləyini ehtiva edir. Merkel öz çıxışına nə bildirdi? Merkel bildirdi ki, bizim qonşu regionlarımızda, istər Moldovada, istər Gürcüstanda, istər Ukraynada, istər Azərbaycanda hələ əlavə Suriya və digər bölgələri də bir neçə ölkəni də əlavə etdi. Bildirdi ki, ərazi bütövlüyü məsələsi və oradakı belə deyək qeyri-sabitliyin olması bizim üçün də təhdiddir. Və Azərbaycan timsalında, Qarabağ timsalında qeyd etdi ki, Qarabağ məsələsi sübut etdi ki,
ərazi bütövlüyü pozulan ölkələr beynəlxalq hüquqa istinadən digər yollarla da öz ərazilərini bütövlüyünü təmin edə bilərlər. Faktiki olaraq Almanya liderinin bu çıxışı Ermənistana bir sillə idi. Sağ olsun Merkel təbii ki və mən unutmaram ki Merkel bir neçə il bundan əvvəl də Serj Sarkisyanın məhz Berlinə səfəri zamanı da onu pərt etmişdi. Serj Sarkisyanı qızartmışdı. Ümumilikdə biz unutmayaq ki, bəli bir neçə həftə əvvəl, bir ay əvvəl təxminən Almanyanın müxtəlif belə deyək Bundestagının nümayəndələri və eyni zamanda kütləvi informasiya vasitələri anti-Azərbaycan təbliğatı aparırdılar. Lakin heç kim səhv salmasın, çünki bizə də bəzi ekspertlər Merkel edən müxtəlif deməli məsələlərdə günahlandırırdılar. Almanya hökumətinin, Almanya kütləvi informasiya vasitələrinin bəzi hallarda fikirləri üst-üstə düşməyə bilər. Və bu, o bir ay əvvəl Almanya kütləvi informasiya vasitələri idi ki, hansılar ki, Azərbaycanı tənqid edirdilər. Yaxşı təhlil etsək biz onu görərik. O Kivin arxasında heç də Almanya hökuməti deyil, o Kivin arxasında başqa ayrı-ayrı hökumətlər, ayrı-ayrı media resurslar, o cümlədən Gazprom kimi yeri gəlmişkən holdinglər dayanırdı. Ona görə məsələni bir dəfəlik olaraq ağ və qara deməkdənsə, bir qədər belə deyək, bu məsələrdə dərindən araşdırmaq lazımdır. Və təbii ki, Avropa Şurası Parlament Assambleyasında Almanya liderinin bu çıxışı bu nə deməkdir? Söhbət Avropa İttifaqının əsas dövləti olan, Avropa İttifaqının iki əsas dövləti var, biri Almanya'dır, biri Fransa'dır. Onun liderinin çıxışından gedir. Bu çıxış təbii ki, Avropa İttifaqının mövqeyi kimi də biriləri tərəfindən qəbul edilə bilər. Bu çıxış həm də ona görə oldu ki, bugün Ukrayna ətrafında da yerə gəlmişkən kifayət qədər ciddi hadisələr baş verir və bir növ Merkel Azərbaycanın misal gətirərək Rusiyaya ismarıc verdi ki, Ukraynada ərazi bütövlüyünü bərpa etməsində haqlıdır, necə ki, Azərbaycan ərazi bütövlüyünü bərpa etdi. Ukraynada Donbas və Kırım məsələsinin bundan sonra uzanmasına imkan verməyəcək və ərazi bütövlüyü məsələsi bu və yaxud digər yollarla təmin edilməlidir. Zaur müəllim, Aşpanın iclasında Edmund Marukyanın yəni çıxışına rəqmən Azərbaycan nümayəndə heyəti sülh məramlıların nəzarəti altında olan Xankəndi, Xocalı və digər ərazilərdə yaşayan ermənilərin Azərbaycan vətəndaşı kimi qəbul oluna biləcəyi məsələsinə toxundu bununla bağlı. Bilirsiniz, Edmund Marukyan ümumiyyətlə qeyri ciddi şəxsdir. O populist və pafoslu siyasətçilərdəndir ki, hansı ki, belə deyək də, boş boğazdan başqa ona bir ad və yaxud ləqəb demək olmaz. Birincisi, Marukyan baxsın, Ermənistan cəmiyyəti ümumiyyətlə onun çıxışları ilə razıdırmı? Qallapın Beynəlxalq Sorğu Mərkəzinin iki dəfə Ermənistanda apardığı sorğuların nəticəsində Marukyanın partiyası hər zaman, belə deyək də, heç 1% toplaya bilməyən partiyalardan olub. Onun bu revanşist çıxışları Ermənistan cəmiyyətinin haradasa 7%-nin rəğbətini qazanır. Ona görə dönüb bir baxsın, görsün nədən danışır. İkincisi, Marukyan Azərbaycanı hansısa məsələlərdə günahlandırır da. Bir baxsın, görsün ki, ermənilər, o erməni generalları, erməni siyasətbazları Xankəndi və ətraf rayonlarda 30 il ərzində nə ediblər? Darmadağın ediblər. O, hansı günlə yaşayırdı ermənilər? Əvəzində isə Azərbaycan millət vəkilləri bildirdi. Cənab Prezident təbii ki, bunu ilk dəfə bildirmişdi ki, ermənilər orada Azərbaycan vətəndaşları olmalıdırlar. Azərbaycan vətəndaşları kimi bizlər tərəfindən biz onları qəbul etmək istəyirik. Ona görə onlar qoşulmamalıdır o sərxoşlara, o yalançılara, o demagoglara və haqqın yolunu tapmalıdırlar. Və indi də Xankəndidə yaşayan ermənilər bilsinlər ki, Azərbaycan onlara doğrudan da yaxşı yol, düzgün yol, ədalətli və ən əsası onlar üçün işıqlı yol belə deyək, təqdim edir. Ya bu yolu seçərlər, ya da ki, digər yolu seçərlər. Amma digər yolları bundan əvvəl, 30 il əvvəl seçən erməni xalqı miasum şuarı ilə hara getdiyini biz gördük bu illər ərzində. Darmadağın edildi. İllərlə onların işğal etdiyi Azərbaycan torpaqları cəmi 44 gün ərzində Müzəffərovdur bu səbəbindən işğaldan azad edildi. Buna görə bundan sonra da
həm deməli antiterror əməliyyatlarının, həm sülh məramları məsələsində, həm bölgənin erməni silahlarının təmizlənməsi, həm minalarla bağlı məsələdə Azərbaycan prinsipial mövqeyini davam etdirəcəkdir və əgər bizim dövlət maraqlarımıza hər hansı bir təhdidlər gələcəksə, biz adekvat cavab verəcəyik. O ki, qaldı Aşbadakı müzakirələr, bu müzakirənin ciddi düşünmürəm ki, nəticəsi olacaq. Sadəcə olaraq bu siyasi pressingdir, amma eyni zamanda Aşbanı ifşa edən bu siyasi pressingdir. Təşəkkür edirəm, Zaur müəllim, çox sağ olun. Qonağımız Bakı Politologlar Klubunun rəhbəri Zaur Məmmədov idi. Biz Avropa Şurası Parlament Assambleyasının yaz sessiyasının iclasını və erməni nümayəndə heyətinin öz adətinə uyğun olaraq Azərbaycana qarşı həyata keçirdiyi böhtan kampaniyasından danışırdıq. Görüşənədək.